Rahat Qurmet Marketlər Şəbəkəsinin 100-cü filialı 15 mindən çox məhsul çeşidi ilə müştərilərinin xidmətinə verildi. 3500 kvadrat metr ərazidə yerləşən yeni, tam fərqli formatda Rahat Qurmet hər marketdə tapa bilməyəcəyiniz dünya markalarını özündə cəmləyir. Çeşitli ət məhsulları və delikatəslər, yüksək keyfiyyətli, istənilən zövqə uyğun, bir sıra xarici ölkələrin qabaqçıl istehsalçılarından növbə-növ içkilər, çeşitli süd məhsulları, hər növ çərəzlər və quru meyvələr istehlakçıların ixtiyarındadır. Market daxilində fəaliyyət göstərəcək restoranda qurman, aşbaz və qənnatçılar tərəfindən hər gün hazırlanan yeməklər, şirniyyatlar, eləcə də təndirdən çıxan isti-isti çörəklər sizi gözləyir. ...15 min çeşiddən yuxarı müxtəlif növdü ərzaq və qeyri-ərzaq mallara əhaliyə təqdim olunur. Marketimizdə müxtəlif aksiyalar, kampaniyalar keçirilir. Müştərilərimizi ora dəvət edirik. Yeni Qurmet Marketi Azərbaycanda ilk dəfə olaraq özünə xidmət kassalarından təchiz olunub. Bəs bu nə deməkdir? Əyani şəkildə göstərməyə çalışacaq. İstədiyimiz məhsulu alırıq. Daha sonra kart hissəsinə keçid edirik, ödəniş edirik. Fəaliyyətinin ilk günündə marketi Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov və Ticarət Şəbəkələrinin İnkişafı İctimai Birliyinin sədri Samir Abdullayev ziyarət ediblər. Yeni Rahat Qurmet Marketi paytaxtın Nəsimi rayonu, Neftçilər Prospekti 153-də, Crescent Mall-da yerləşir.